Sumqayıtda bədbəxt hadisə baş verib. 36 yaşlı Tərlan Qurbanov şəhərin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yaradılmış süni göldə balıq tutarkən güclü külək qayığı çevirib. Nəticədə iki uşaq atası olan Tərlan suya düşərək boğulub. Balıq tutuldu göldə. Gelib torlanıb tökdük. Əvvəl tökdük torları. Balığı çatı təzə toru tökməyə. Şöyə toru yox. İşləyib bir parçada çıxıb qırağa. Verib şu ailə üzvlərini aparır. Gerek. Yarınca torlarım var, işləməmişdə, girim onları işləyim. İşləyən momentdə olub hadisə. Hadisə aprelin 3-də təxminən bu ərazidə baş verir. İşdən evə gələn Tərlan adiyyəti üzrə evin yaxınındakı gölə balıq tutmaq üçün gəlir. Amma onun bu gəlişi faciə ilə bitir. Bəli, Tərlan evə geri dönmür. Qız dedi, mənə yoldaşı itmiş. Məhkəmədə işlədim, gəldi, Tərlan burada, dedim, yoxdur burada. Sonra soruşdum, nə olub, dedi, göldə balıq tuturdu. Mən orada tutub olas, mənim köməkli apardı, qoydu. İkinci dəfə gəldi, girdi. Sonra baxdım, yoxdur, o belə bir hadisə oldu. Bu suyunu gördüm. Burada qabağa qatlamam, bu yolun dikilişində əlavə torpaq lazımdır, belə qazını çıxarıb. Sakinlər bildirir ki, bu hadisə bu göldə baş vermiş ilk belə bədbəxt hadisə deyil. Dəfələrlə bu cür hallar baş verib, amma çox təəssüf ki, bu göldə batanlar əksər hallarda tapılmır. Burada uşaq da batmışdı. İki nəfər gəlmiş, biri batmışdı, biri qalmışdı. Ondan da qabaq uşaq olur. Aydın məsələdir ki, balıqçılar balıq tutan zaman əyinlərinə müəyyən forma geyinirlər. Bu forma isə Tərlanın batdığı gün əynində olan formadır. Bu formanın Tərlanın batdığından bir gün sonra tapılması müəyyən suallar yaranır. Necə olur ki, forma var, amma Tərlan yoxdur? Yəni, bu ayıqqabıdan bu mümkün olan şey deyil ki, bu çıxsın. Ya, bunun əynində sabuk olub. Buna əgər bu şalvar necə ola bilər ki, bunun əynindən çıxa bilər bu? Bu mümkün olan şey deyil. Bu zamuq. Bələ bağlıydı. Bələ bağlıydı, zəbək düğmə də bələ bağlıdır. Hələ bir ki, bu, hələ bir ki, nətədir, möcüzədir. Promoy çıxıb əgindən. Hadisə baş verən gün Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə məlumat verilib. Nazirliyin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Hazırda ərazidə axtarışlar davam etdirilib. Firuz Asanov, Qürvət Sarıkoğlu, Feyruz Rasimoğlu, Space.